Salam dostlar, bu gün ikinci yeni saytını sizə təqdim edirəm. Videoya başlamazdan əvvəl onu qeyd etdim ki, videoda göstərilənlər yatırım tövsiyəsi deyil. Ümumiyyətli rəy məxarakətli videodur. Yəni bir daha qeyd edirəm, bu videoda heç bir yatırım tövsiyəsi edilmir. Bu barədə mənə sual verməyin ki, bəs pul yatırım yoxsa yox? Yəni bu barədə mən sizə qəti olaraq deyirəm ki, yəni bu tip saytların heç birində mən yatırım tövsiyəsi etmirəm riskgəc etmək istəyənlər belə yatıra bilərlər falan. Yəni özləri bilərlər, amma <coughs> mən qəti şurətdə yatırım tövsiyəsi etmirəm. Cəlin qeydiyyat barəsində məlumat verim. 1-ci xana e-mail ünvanı, 2-ci, 3-cü xanalara sayt giriş parolunu yazıb qeydiyyat olunur. Mənim əvvəldən qeydiyyatım olduğu üçün bir daha qeydiyyat olunuram, dostlar. Deməli, qeydiyyat zamanı mənə heç bir bonus verilməyib. Hələ ki Ə burada mən 3 dollar depozit etmişəm. Yəni 3 dollar dedikdə 3 USDT depozit etmişəm. Burada madencilik havuzu bölməsindəki gücüm artırılmışam və burada <coughs> göründüyü kimi mənim 1 e, e, gündəlik gəlirim 0.20 USDT-dir və burada 0.23 yazıb e, hardasa 1 e, saatda falan, yəni mənim e, hop məcəlləni çıxarış edə biləcəm. Depozit üçün burada yeni daha şarj et bölməsi var. Burada TR20 UST-yə basırıq. Burada finansal yox, yatırım cüzdanı lazımdır bizə. Aşağıda UST TR20 adres verilib. Hava adı sizə depozit etdikdən sonra sayta qayıdıb şarj tamamlandıya basılmalıdır. Burada da yazılıb ki, 1-3 dəqiqə ərzində hesabınıza çatır depozit 2 dollardan az azdsa, yəni ə, minimum 2 dollardan ondan azdsa hesabınıza gəlməyəcədir. Ən çiçək bir depozitdə de 3 dollardır. Buna da səbəb əldik birin ə, 3 dollar olmasıdır ki, bu da bizə 3.0 CHS həz verir ki, gündədə 0.27 sent biz gəlirəm qazanırıq. Burada digər yatırım növləri də var. Məsələn minimum 5 dollar yatırdıqda e, burada 3 günə 5 dollar 60 sent verir. 100 dollar yatırdıqda e, deməli 21 gün sonra 289 dollar verir. Yəni 189 dollar qazanclınız olur. E, 72 gün, yəni 500 dollar yatırdıqda 72 gün sonra 7700 dollar verir formatda digərlərdə davam edir. Ə, taxım hissəsini deyil, e, hə, dedə tax komissiyasında e, geri çəkilməyə də sizə başa salım dostlar. Məndə hal-hazırda 0.06 TX olduğundan mən bu plus çıxarış edə bilmirəm, çünki minimum çəkilmə 10 TX-dir. Bura adresinizi yapışdırırsınız, USDT Telegram adresinizi. E, Burda düyməyə bassanız olur. E, Güvənlik şifrəsinə də gedə zamanlı sayta giriş parolonuzu yazırsınız ki, çıxarış edə biləsiniz. Ən sonda olmaqa basılmalıdır. <coughs> Texnik hissimində də dostlar 3 level sistemidir. Level 1, Level 2, Level 3. Əgər ön səhifəyə daxil olsaq, ön səhifədə bizə dəvət etmək bölməsi şır qarşımızda. Deməli, burada sizin dəvət linkiniz və dəvət kodunuz yerləşdirilib ə level 1 ə, referallarından 12%, level 2 referallarından 2%, level 3 referallarından isə 1% komanda gəlir qazancı əldə edirsiniz. Digər bir məsələ burda sandıq qismidir ki, xəzinə sandığı aç. Mən bir dəfə bunu açmışam. Əgər 47 dollar depozitlə dostunuza bu sandığı aktivləşdirir və siz həmin sandıqda müəyyən qədər pul götürürsünüz. Bu hissədə də gündəlik gediş üçün pulu verir. Məsələn 0.02 USD 1-ci gün, 3-cü gün 0.04 USD, 3-cü gün bu formada. İndi mən basıram 1-ci günün qazancını götürürəm və arxaya qaydayıram. Gördünüz kimi hesab balansı 0.03 oldu. Bu formada davam edir. Dəstək xidməti ilə əlaqə üçün bu işarənin üzərinə basmalısınız. Mən bu işarənin üzərinə basdıqda Aşağıdan Telegram bölməsi gəlir. Həmin Telegram bölməsində siz sayt barədə suallarınızı cavablandıra bilərsiniz. Bəlkə gördünüz kimi aşağıdan Telegram bölməsi açıldı və burada customer service yazılan bölmələr var. İkisi də customer service, yəni müştəri xidmətidir. Hərisi ilə əlaqə saxlaya bilərsiniz. Bir də sayt dinli başa düşməsəniz, yuxarı hissədən sayt dinli tuşuna çevirmək məhəmmüşündür. Bu qədər. Sağ olun, sağlıqlı qalın.